usta şagird Süleyman Rəhimov. Bakı payızının soyuq günlərindən biri idi. Mən buruqların arasında gəzib dolanır, neft çıxaran mancalahlara, içindən neft axan borulara baxırdım. Bu vaxt neft buruqlarının arasında görünən bir gümbəz diqqətimi cəlb elədi. Mənimə fikir gətirdi. Köhnə fəhlə mənzillərinin yerində uca binalar tikilmiş. Yarğanlar törədən taxta buruqların yerində polad buruqlar qurulmuşdu. Hər şey, hər şey dəyişmişdi. Bəs niyə köhnə gümbəz toxunulmamış qalmışdı? Yaxına gəlib gümbəzə maraqla tamaşa elədim. Elə bu zaman mənə tərəf Buxara papaqlı, qalın qaşlı, eşmə bağlı bir kişinin gəldiyini gördüm. Biz salamlaşıb tanış olduq. O yazıçı olduğumu, mən də onun qocaman neftçi olduğunu öyrəndim. Bu gümbəzin adı nədir? deyə mən ustadan soruşdum. Usta şagird. Necə usta şagird? Onun maraqlı bir tarixi var, deyə Koca nefcə gümbəzinin əfsanəsini danışmağa başladı. Deyirlər burada məşhur usta bir də onun ağıllı şagirdi yaşayırmış. İllər keçir. Şagird sənətin sirlərini dərindən öyrənir. Öz ustasını ötüb keçir. Onlar bəhsə girirlər. Görək kim daha yaxşı bir gümbəz tikər deyə mərhşəlirlər. Hər ikisi 7 il gecə gündüz dincəlmədən çalışır. Hərə öz gümbəzininə bir naxış vurur. İş başa çatanda el ova tamaşaya gəlir. Göyə uzalan iki gözəl gümbəzə baxdılar. Cəmaatın yarısı usta tikən gümbəzə yaxşı deyir, o biri yarısı isə şagirdin gümbəzini daha çox bəyənir. Mən kişinin sözünü kəsib xəbər aldım. Bəs ikinci gümbəz anı, o çoxdan uçmuşdu. Bəs bu salamat qalan gümbəz kimindir? Şagirdin, deyə qoca nefci əlini yuxarı qaldırdı. Naqşlı daşları bir-birinə geydirilən gümbəzin yaraşıqlı qülləsini göstərdi. Gör necə də yaxşı qalıb. Elə bil ki dünən tikilib Demək zamanın sınağından şagird qalib çıxıb. Bəli, şagird dərs aldığı ustasını ötüb keçibdi. İndi onların hansını ustad hesab eləmək olar? Əlbəttə, ustasının zəhmətini itirməyən, qədir-qiymətini bilən şagirdi ustad hesab eləmək olar. Mən böyük sənətkarın xatirəsinə hörmətlə papağımı götürdüm, başımı ehtiramla əyib qoca neftçinin sözünü təsdiq elədim. Kimin qoyduğu abidə daha uzun ömür sürürsə, Əsl ustad odur.